Buyurun. Anadır arzulara her zaman Karabağ, danışan dil dudağım Tarkaman Karabağ. Karabağ can Karabağ ana yurdum. Karabağ can Karabağ ana yurdum. Bu temellerde gezer. Kalır o. Sevgilim seyret çıkak, burada gel ilk baharı. Sevgilim seyret çıkak, burada gel ilk baharı. Gül açır kalbimizin en şirin arzuları. Gül açır kalbimizin en şirin arzuları. Arzulara her zaman Karabağ, danışan dil dudağım Tarkaman Karabağ. Karabağ can Karabağ ana yurdum. Bu çemenlerde gezir Vakıf'ın şuh gözeli. Bu çemenlerde gezir Vakıf'ın şuh gözeli. Ruhumu buradan alır Natavan'ın gezeli. Ruhumu buradan alır Natavan'ın gezeli. Anadır arzulara her zaman Karabağ. Danışan dil dudağım Tarkaman Karabağ. Karabağ can Karabağ ana yurdum. Anadır arzulara her zaman Karabağ. Danışan dil dudağım Tarkaman Karabağ. Karabağ can Karabağ ana yurdum. Yadıma sal o günleri. Sensiz alışan ben olmuşam. Hasretini çok çekmişim. Oduna yanan ben olmuşum. Hastayım, hastayım. Bilmem ne oldu yine. Ne sözüm değdi sana. Bilmirem yine. Bak darıxıram, darıxıram, darıxıram sensiz yine. Darıxıram, darıxıram, darıxıram sensiz yine. Sağ olun. Qarabağın azad olması bütün Türk dünyaya bir mesaj. Mesaj ve kalabalık. Bütün Türk dünyaya. Azad olsun. Zahmet olmasa ad soyadınızı diyerdiniz. Ben hardan geldim? Ali Elçin'im. Elçin grubu, Rex grubunun hem lideriyim, özüm de muğam tanındasıyım. Muğam okuyarım ama ses indi görürsünüz ne yaptım. Burada her birimizin sesi. Her ha. Ve Bakıda 5 dəfə kərə deyirəm. 5 dəfə öz dilimizdə danışaq da. 5 dəfə Bakı deyirəm. Getmişox Bakıya. Filarmoniyada Nəsrin tərəkəmə oynayıb orada Nəsrin. Bu gecə də görəcəksiniz. Mənim yoldaşımdır. Yoldaşım. O mənim qızımdır. Görürsüz. Ondan sonra daha nə deyəcəydim? Hə. Belə deyim. Gözəl-gözəl dostlarımız var Bakıda. Bir-bir yani sizə desəm adlarını da bəlkə bilirsiniz. Həm rəqs konservatorda, həm akademiyada, daha nə deyim. Gəlirlər Təbrizə, bizim qonağımız olurlar. Gəlirlər. İndi aman bir şey var. Qarabağdan hələ gəlməyiblər Təbrizə. Gözlürük. Gözlürük. Gəlmisən? Bizim nümrələrimizi alın. Instagramı alın. Nəslinin, ailənin, bütün uşaqların. İnanın, bax ürəkdən deyirəm. Biz Ağdamlıları, Şəkini, daha deyim, Kəlbəcəri gözlürük Təbrizdə. İnşallah. Hamısını gözlürük. İnşallah. Allah razı. Gözəl ilk günəcin olsun ki burasını biraz gizli deyim. O Araz sayında qovuşdursunlar o tay bu tayı. İnşallah. Ha, o da olacaq. O da olacaq. İnşallah o da olur. Vətən sənin toprağını qüdrətinə qurban olum. Koroğlunun Babəkinin qeyrətinə qurban olum. Və inanın yorğun səs. Sağ olun. Sağ olun. Çox sağ olun. Görüşəcəyiz inşallah. İnşallah. Təşəkkürlər. Xoş istirahətlər. Alın, telefonları alın. Mən sizin telefonlaşın. Aylin, qızlarla telefonlaş. Bəli dostlar, çox gözəl bizim
həm yerlərimizlə qarşılaşdıq İranda, İran Azərbaycanlılarla, daha doğrusu Türkiyədə, İstanbulda qarşılaşdıq Anadolu Kavanı. Güney Azərbaycanlıların gözəl insanları ilə birlikdə gözəl vaxt keçirdi. Eşq olsun Əli bəyə. Təşəkkür edirik. Allah razı olsun.